Qeyirmiyor. Elə biz də qəbul edirik, qeyirmirsiniz. Yox, İstəmirsiniz də. 80, 60%, 70%, 80%-in karbordu bu məmləkətdən nə mənədir? Elə axı sual odur ki, əgər hədəfiniz Heç nəyə bomba yaramır. Fəqət atoma yarayır, ay millət. Bəli, əgər bu o hədəfiniz deyilsə, görək neçə dərsən tolid bərq olub və bu şəbəkəyə bərqə qatılıb. Neçə dərsən? Neynəmsin? 1 milyarlar pul xərclənib. Hələ də bərqsizlikdən dolayı böyük karxanalar bağlanır. İş yerləri bərqsizlikdən dolayı bağlanır. Qazsızlıqdan dolayı bağlanır. Yəni, əgər sizin hədəfiniz bərq tolid eləmək isə, və niyə tolid eləyənməmisiniz bu qədər pul xərcləməklə bərabər? Hətta bax, yine öz zatlarından mən deyirəm. Ağay Ruhani geçenlerde bir söhbətində deyir ki, Ağay Ruhani biləxələ bu rejimin xas adamı da 8 reis cumhurudur bu məmləkətdə. Deyir ki, bu təhrimlər bizə ildə 100 milyar dolar zərər verir. 100 milyar dolar zərər verir bu təhrimlər. Bu bir nəfər karşınası ki, Ağay Adil zadıdır. Reis Banki Mərkəziydi bir zamanlar. O deyir ki, hər İranlı, 86 milyon İranlı, hər İranlı 56 milyon tümən hər zərər edir. Bu zatdan, mesela bu təhrimdən. 56 milyon tümən hər İranlı, yəni uşaqdan tutub böyüyə qədər. Hamı. Yəni bu sərvət yox olur. Bu sərvət niyə yox olur? Sən bərq tolid eləyəsən. Axı bərq də tolid eləyənməmisən. Əgər bərq tolid eləsəydin, niyə bərq yoxdur? Heysir eləyənməmisən. Məmləkəti viranəyə təbdil eləmişsən bir inad üzərindən. Hələ dünənəcən, hələ deyək ki, fərz edək ki, niyabəti güclərin var idi. Fərz edək, Hizbullah orada var idi, Suriye'də at oynadırdın, nə bilim Huslər var idi və ya Həşr Şəbi İraqda vardı. İraqda tək Həşr Şəbi deyildi. 17 dənə təşkilat ki, nizami idi, elə Cumhur İslamının ixtiyarındaydı. Bunlar hamısı yox olub. Yəni, bunların heç birindən sən bir milyarlar pul xərclənib, bunların heç birindən bir kar əldə eləməmisən, bir faydalanmamışsan. Bu məmləkətdə bir dənə təxribat gedir. Ağay Təyyib Niya, Ağay Pezeşkiyanın dövlətin tərk elədi. Bəli. Yəni, Ağay Təyyib Niya o adamdır ki, bu məmləkətin cadın nədir, o təvərrümün bahalığı bir rəqəmi elədi. Yəni, həmin adamdır. Siz məndən üçün iqtisadçısınız, ondan yuxarı qətən onun nəzəriyyat iqtisadısın, siz məndən yaxşı bilirsiniz. Ona görə soruşduruq, xəbərniqar soruşdu ki, niyə o zatdan heyəti dövlətin nə idi? Ondan soruşdu ki, niyə Təyyib Niya? Dedi, Təyyib Niyanı qoymadılar işləyə. Bəli. Ayət Pezeşkiyan özünü də qoymurlar işləsin. Pezeşkiyanın özünü də qoymurlar işləsin. Tərəf deyir ki, mən istedim. Vəzirləri mən intiqab edəcəkdim, qoymadılar. Mən istedim 15-ci maddəni icraya qoyum, qoymadılar. Mən istedim Amerika ilə müzakirə edeyim, qoymadılar. Yəni, əli qolu bağlıdır, o bədbəxt heysir edənmir. Heysir edənmir. İndi əli qolu bağlıdır, fəqət mütəəssifanə o cəsarətdə yoxdur ki, istefanaməsini yazsın, aparsın, qoysun, rəhbərin qabağını. Qoymazlar, sən İranın saatlarını bilmirsən. Sərləri rəisi kimi o da... Bəli, gedər də, bəli, bu da bir ya təsadüf edər, ya helikopteri patlar. Düz deyirsiniz, bəllidir bunlar. Yəni, rejim pıttaşıq düşüb, rejim artıq... Rəfsəncani kimi adamı öldürən bir dənə hakimiyyət, bu hakimiyyəti yaradan o idi. O Rəfsəncaninin qabağında Xameneyi bir dənə cücə idi. Yəni, onu rəhbər elədi, ondan sonra nüfuzu camiədə beqoli, əlbəttə siyasəti var idi. Heç nə demək, siyasəti var idi. Ay Süleymani, bilirsiniz, bu İran kimi rejimlərin bir zahiri var. Bir də dövlət içində dövlət var. O dövlət içində dövləti çox bizlər görənmirik.
Kimler təsmin tutur? Niyə təsmin tutur? Və niyə bu işlər belə bu vəzə düşüb İranın iqtisadi, siyasəti, nə bilim məntəqədə bir dostu da qalmayıb. Axı bütün məmləkət, ətraf məmləkətlərin hamısı ilə davalaşır. Hamısı ilə zadı var. Yəni bir ixtilafı var. İxtilafı fikri var, ixtilafı siyasi var. Onları istəyir inqilab sadır eləsin, onları qəbul eləmirlər. Hani bir Cumhuriyet Azərbaycan var yuxarıda. Ona nə oyunlar oynanır ora. Sifarətin həmlə edirlər. Bir yerdə, bilmirəm, ağızlarından gələni deyirlər. Türkiye hakkında elə Irak'ta mesela müdaxilə edirlər, rəsmən əmələn müdaxilə edirlər Irak məsələsində və xop yaxşı siyasət qabağa aparanmırlar və əcibdir ki, dalı da oturmurlar. Elə o dediklərini deyirlər və nəticə budur ki, İranda yaşayan insanlar, hamısını demirəm, İranda bəzi insanlar vardı ki, o milyonerlər, o milyarderlər o refahı ki İranda əldə ediblər, o pul ilə, badavərdə pul ilə, bəzi mesela ağazadələr filan bəhman, inan ki, ay Süleymani, heç bəlkə Amerikada da yoxdur. Qətən yoxdur. Elə rifah içərisində yaşayırlar, elə villalarda yaşayırlar, elə rifah içərisində yaşayırlar. Hani o ədalət-i əli, ədalət-i İslamı hara getdi, nə oldu? Hani bu inqilabı kuxnişinan da kaxnişinan əleyhində. Ne oldu be bu? İnqilabın nəticəsi nə oldu? Nəticəsi bu oldu ki, ağazadələr milyarlar pul ilə elə qəsrlər düzəldiblər Süleyman. Deyirəm, ayrı yerlərdə heç tapılmaz olanın zadə. Yəni o qəsrlər. Və orada yaşayırlar. Halbuki millət əzabdadır, millət. Cavanlar bekardır, cavanlar. Ona görə tolit, məsələn, tolit deyirik da, doğum oranı. Doğum oranı məntəqədə İran hamıdan aşağıdadır. Yoxdur artıq heç kəs cəsarət edib evlənənmir. Uşaq zadı olub 1,2%. Yəni aşağı yuxarı heysa. Yəni cəmiyyət aşağı yuxarı, rüşd cəmiyyət aşağı yuxarı durub. Ki məntəqədə əcibdir, yəni görünməyən. Və qocalmağa tərəf gedir və İranın bəllidir. Bu əgər bu məmləkət teknolojiyə üz çevirməsə, teknolojini geliştirməsə, əgər hani iş aparmasa teknolojini həm sənətdə, həm keşavərzidə, həm xədəmatda filan bəhmanda, əgər bu işi qabağa aparmasa, faciəyə təbdil olar İranın vəziyyəti. Ənvər Xoca kimi bunlar ölkəni cad eləyibdir, bağlayıbdılar. Teknoloji əldə etmək üçün, ay düşdür. Siz məndən yaxşı bilirsiniz ki, dünya ilə tahammül eləməlidir. Dünya ilə alver, ticarət eləməlidir. O Ənvər Xoca kimi bağlayıbdır bütün sərhədləri, bir günləri görəcəklər, bunlar elə at şotanda qalıbdılar. O at şotanla yerəkirlər, öküzlə yerəkirlər. O hamı dünya, indi Amerikada əkinçilikdə insan əli o məhsula dəymir. Məmulen o gelişmiş məmləkətdə də 4% keşavərzi istərlər. Bir heynidə bir dənə məsələn məntəqədən, bölgədən 10 dənə məhsul götürürlər. Bəli, hər zaman. Teknolojinin işlədirlər. Sözümüzü deyək də, xahiş edirəm bir nəticədir. Vallahi Amerika ilə mən ümidvaram ki, hər hangi bir müharibəyə, bir çatışma üz verməsin. Çünkü çatışma biləxərə İranın zirsaxtların nabud elər. Zirsaxtlar nabud olsa o heç kəsin malı deyil, o Xameneinin malı deyil, o millətin malıdır. Millətin pulu orada xərclənib. Bunlar nabud olmasın. Amma o inat, o zat ki, biləxərə mən sözümü qabağa aparıram, sözümü yerdərəm, bəzən bir faciəyə təbdil olar. Ki görünən o ki faciəyə də təbdil olur. Çünki mütəəssifanə Avropalılar da indi Amerikadan İran mövridinə himayət edirlər. Hələ dünənə qədər Avropalılar ayrı yol seçmişdilər. Deyirlər biz müzakirə edirik, müzakirə nəticə verə bilər. İndi yavaş-yavaş onlar da cəhəti dəyişdirirlər, gedirlər Amerikanın dalına və Amerika ilə əgər bir yerdə hərəkət edəsələr,
İranın vəziyyəti çox xarab olar. Bir xatirin ki, o mekanizmi müaşə deyirlər də, o mekanizmi müaşəni qabağa aparsalar, bütün o qabaqca o neçə qətnamədə ki, İran məhrum olmuşdu, İran təhrim olunmuşdu, onlar otomat qeydər. Onların otomat qeydməsi ilə hələ mən qorxuram ki, Sazman-ı Millətin Şurayı Əmniyyətin 7-ci maddəsində nə edirlər? İş aparırlar. 7-ci maddəsi işə aparılması budur ki, Sazman-ı Milləl qəbul eləyər ki, İrana həmlə nizamı olsun. Və artıq o həmlə nizamı bəllidir ki, İranın çox paygahını vurar, çox mərakizi sənətisini vurar, çox mərakizi elmisini vurar, çox mərakizi sənətisini vursa İran zaten bir özü ayaq üstündə durması mümkün deyil və ümidvaram ki, bundan qabaq İranda o ağlı səlim deyirlər də, o ağlı səlim hoşgör olsun, ağlı səlim işə aparılsın, bu məsələni diplomasi yolu ilə həll eləsinlər. Gerçək o İranda fiilən o görünmür. O İranda görünür, hətta qarışıqlıqlar gözlənir. Bunu mən demirəm, İranın öz içində yaşayanlar deyir. Elə deyir, hər an İranın içində bir patlama ola bilər. Bir millət isyana qalxar, millət ayağa qalxar və rejimi sıxışdırır. Ümidvaram ki, məsələ həll olsun. Bəli. Çox sağ olay düşdür, təşrif gətirdiniz. Amma bunu siz bilirsiniz ki, diktator hakimiyyətlər həmişə öz dediklərinə biraz da inad elərlər. Sizin kimi, o sizin kəlməni istərdim işlədim. İnad eləyib elə o istəklərində durarlar. Yəni, siyasət dünyada həmişə bir dənə səyyallıq istər. Ondan sonra səyyal ola, initaf nişan verə, yaxınlaşa, ondan sonra dövlətlər bir-birindən əlaqəyə girə və oyuncu ixtilafı nəzərləri də olsa. İxtilafı nəzəri həmişə, məsələn, Çinlə Amerikanın ixtilafı nəzəri var, ya Rusla cadın ömür boyu Amerikanın ixtilafı nəzərləri var, amma çalışırlar ki, müzakirə ilə sözlərin və bir-birindən hüsn niyyət qatılsın. Hətta neçə illər də bir dənə müzakirə çəksə, qətən bu dövlətlər imtina etməzlər. Ona görə ki, xəzinənin cəngi həm cəngin xəzinəsi üzr istəyirəm. Çox yuxarı. Həm nüruy insanı əldən verirlər. Verirsən ən o insanları ki, belə məmləkətə, camiyə, gənc, cavan nirular ki, gərək iqtisadi məmləkətdə o inkişafında iştirak edə, onlar kənara gedərlər, bəlkə gələrlər bir də müftə əldən gedərlər. Yəni, biz 5 gün, bax, 5 il müzakirə eləmək, 5 gün savaşmaqdan yeydi. Tam düzdür, tamamən düzdür. Ki, tam doğrudur bu söz. Yəni, xəzinə cəng, hələ biz Əraq xəzinəsində, cənginin xəzinəsi hələ qurtarmamış. Niyə? Hələ belimizi bilirsiniz nə qədər məlumatlarımız var? Bilirsiniz nə qədər evi yıxılan, evi aradan gedən, hələ də tikilib. Xuzistanda ərəblər yaşayan yerlərdə Xürrəmşəhr hələ zad olub, bazsazı olub qutarmayıb, ay millət. Bazsazı hələ qutarmayıbdır 100%. Heç 50% də işləməyiblər. Amma Qəzzədə evlən biz pul xərcləmişik. Suriyada evlən pul xərcləmişik. Ondan sonra İraqda evlən o Həşədül Şəbi deyilən neçə qurumlarımız var, onun həzinəsini bizim millət verir. Bu millət verir. Onun üçün dostlar, xahiş edirəm bizim səsimizi, harayımızı bütün insanlara, soydaşlarımıza çatdırın. Məxsusən Azərbaycanda yaşayan insanlara xahiş edirəm. Həm o tayda, bu tayda bizim səsimizi çatdırmaq üçün Az Səs TV-ni xahiş edirəm, subscribe eləyin və bütün dostlarımıza, tanışlarımıza göndərin, soydaşlarımıza göndərin. Çoxlu insanlar bizi izləsin. Biz Instagramdan da az
24 News'dan da buraxılır. Onu da canlı izləyin və YouTube-da da bizi izləyə bilərsiniz. Sağ olun, təşəkkür edirəm. Allah amanında şad günlər və şad xəbərlər sizə arzu edirəm ki, çatsın həmişə. Sağ olun, Allah amanında.